Salam, hər kəsin gün uğurlu olsun. Bugün əməliyyat günümüzü çox qəliz bir çəplik növü ilə başlayırıq. Daha əvvəl 2 dəfə, 3 dəfə əməliyyat olunmuş bir xəstəmizdir. İnşallah yaxşı nəticələr gözləyirik. Əməliyyatın uğur nəticəsi təkrar əməliyyatlarda daha aşağı olur, nəinki ilkin əməliyyatlarda. Ona görə də cərrahınızı seçərkən və diaqnozu dəqiqləşdirmək üçün mütləq çox diqqətli olmalısınız ki, təkrar-təkrar əməliyyat ehtiyacı görməyəsiniz. Gününüz uğurlu olsun.